Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, aprelin 11 Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun 4 yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqələrini atıcı silahlardan intensiv atəşə tutub. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçuları şəhid olub və yaralanıb. Axşam az xəbər verir ki, vətən uğrunda həlak olan şəhidlərimizlə əlaqədar Azərbaycan telemekanında əyləncəli verilişlərin yayımı dayandırılıb. Bugün Xəzər TV-də nümayiş olunan Xəzər Axşamı verilişi erkən sonlandırılıb, kanalının 7 canlı, kanalının isə həmin zaur proqramı yayımlanmayıb.